Sahih hadislerin birinde Peygamber sallallahu aleyhi ve sellem buyuruyor: "La yu'minu ahadukum hatta yuhibbe li ahihi ma yuhibbu li nefsihi." Sizden biriniz özüne istediğini, yani özü için sevdiğini, kardeşi için sevmeyince iman getirmiş olmaz. Sizden biriniz özüne istediğini kardeşi için istemeyince iman getirmiş olmaz. İman getirmiş olmaz, yani manası odur ki, yani kamil iman mertebesine, kamil iman derecesine çatabilmez. Ve bu hadis əzəmətli hədislərdən biridir. Alimlər bu hədisin şərhində buyururlar ki, insan özünə istədiyini, özü üçün istədiyini, qardaşı üçün istəməyincə böyük günah üzərində israrlıdır. Subhanallah, görün məsələ necə təhlükəlidir. Yəni, əgər sən özünə istədiyini, özün üçün sevdiyini, qardaşın üçün sevmirsənsə, yəni hələm sevmirsənsə, hələm istəmirsənsə, deməli sən böyük günah üzərində davamiyyətlisən, israrlısan. Və bu çox, yəni bu məsələ çox təhlükəlidir və həmçinin bu hədisdən alimlər bu hədisdən anlayıblar ki, həmçinin də əksi, yəni özü üçün yəni özün üçün istəmədiyin şeyi, yəni özvə belə deyək, xoşlamadığın şeyi, yəni özüvə xoş olmayan bir şeyi, ikrah edən bir şeyi özüvə qardaşın üçün də istəməməlisən. Yəni həmçində əksi, yəni hədisin əksi, yəni hədis bunu da tələb edir. Yəni sən nə qədər ki o şey sənə xoş deyil, o şeyi özüvə istəmirsən, o şey sənə pis gəlir, yəni sən özün qəbul eləmərsən, yəni o həmçinin o şeyi də sən qardaşın üçün istəməməlisən. Bu hədis əzəmətli hədisdir və Allah subhanahu və təala istəyirəm ki, yəni bizi sabit etsin.